Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Ermənistan-Azərbaycanla dövlət sərhəddində də vəziyyəti gərginləşdirməyə cəhd göstərib. Publika az xəbər verir ki, oktyabrın 18-də saat 00.05-dən 04.00-dək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Çəmbərək rayonu istiqamətindən Gedəbəy rayonu, Verd rayonu istiqamətindən isə Tovuz rayonu ərazisindəki. Azərbaycan ordusunun döyüş mövqelərini iri çaplı silahlardan ateşə tutub.